Ay millet, bağışlayın sizi, yuxudan elədim. Yenə mənəm, Elşad Məmmədov. İsveçrədən sokarların tərsindən. Əgər yuxudan elədimsə bağışlayın. İsveçrədə 200-dən çox sokar zapravkaları var. Bəli, hər kənddə, hər qəsəbədə, baxın, kəndin tərsindədir, baxın, dağların ətəyində. Və maşınla keçirdim, istəmədim sizi narahat eləyəm. Qısa dedim, müraciət eləyim. 200-dən çox sokar zapravkamız var, amma siz Azərbaycanda soğan çörək yiyib, bitkə yaban çörək tapırsınız və deyirsiniz ki, şükür Allaha, Allah prezidentin, vitse prezidentin canını sağ eləsin. Mən də sizə qoşuluram. Allah İlham Əliyevlə Mehriban Əliyevanın canını sağ eləsin ki, bu 200 dənə sokar zapravkası İsveçrədə var və buradan gələn gəlirlər birbaşa Heydər Əliyev fonduna gedib. Halal xoşunuz olsun Mehriban Əliyeva. Halal xoşun olsun İlham Əliyev, Arif Paşayev, Anar Əlizadə, Anar Ələkbərov, Rövnəq Abdullayev, Rövşən Nəcəf, ana südü kimi halalınız olsun. Bağışlayın, sizi narahat elədim, yuxudan elədim. Yatın, yatın. Bu yenə mən idim, Elşad Məmmədov. İsveçrədən sokarların tərsinə. Özünüzü vurun yuxuluğa. Amma İlham Əliyev, Mehriban Əliyeva, onu bil ki, mən o yatanlardan deyiləm. Sizdən haqqımı tələb edirəm və sonuna qədər də edəcəm. Bu neft gəlirləri, bu qızıl yataqlarından gələn gəlirlər hansı ki Leylanın arzunun adınadır. Bu qaz gəlirləri, hər bir şey Azərbaycanındır. Və mən də Azərbaycan ordusuna 4 il qulluq etmiş bir şəxs kimi haqqımı tələb edirəm. Və İsveçrədə çox əla yaşayıram. Amma istəyirəm ki, daha da yaxşı yaşayayım. Nəyə görə dezertir İlham Əliyev kayf eləməlidir? Mən Azərbaycan ordusunda 4 il qulluq etmiş şəxs kayf eləyə bilməyim. Azərbaycan xalqına isə deyirəm, yatın, yuxunuz şirin olsun.